Ziyafət xanım gilin evinə səyahət etdikdən sonra bir o evə gedək, görək orada nə baş vermişdi, 13 il bundan qabaq o ailədə nələr olmuşdu. Bunu görək, daha sonra isə qayıdacaq bura, yəqin ki qayıdan kimi canlı Skype bağlantımız olacaq bizim artıq. Gəldik, çatdıq Şəmkirin Tatarlı kəndinə, hansı ki bir neçə il bundan öncə Babək bax bu kənddən, bu evdən çıxıb və bir daha geri dönməyib. Salam mələk, salam, nə tərsiniz? Salam mələk. Oy qadan. O gün olsun, bu qapıdan balamla gir, birinci qurbanı sən əyinatda kəsəcəm. Salam, xoş gördük, xoş gördük. Qaz yox idi qadan, alım, qaz yox idi, odun gətirdim. 2 il qabaq idi? 2007-ci ildə, 11-ci sinifdə oxuyur. 13 ildir o zaman? 13-cü ildir. Uşaq itər mi? İnsan itər mi? Seyrək kolluqdan da adam itər mi? Balam oğurlanıb, balam götürülüb o yoldan. Balamı oradan götürüblər, har yaparlıb bilmirəm. Kim götürə bilərdi? Yəni, bax, bir düşmənçılığı olan adam mı var? Allah and olsun, mənim heç kimlə, heç kimlə kasıb bir ailə olmuşam. Kasıflıqla böyütmüşəm. Yoldaşın var mı? Var yoldaşım, indi hal-hazırda xəstədir. Saat neçə idi evdən gedəndə, nə dedi getdi evdən? Sabah-sabah çıxıb odun idi, hər gün gedirdi, yenə getdi, gün orta oldu, gəlmədi. Özüm də öydə yox idi. Bir də gəlmədi axşamadan, daha gördük, gəlinmir, polisə xəbər verildi, axtarışlar oldu. O vaxt telefon falan var idi, yoxsa yox? Telefon var idi, gərək gedək o təpələrdə duruyu da dalga tutaydı. İndicə iki yerdə vişqalar var, hər şey var. Kəndin hər şəraiti qurulub, hər şey, bizə balam yoxdur. Gecə gündüz gözüm o aynalardə qalır, o qapıda qalır, bir tıqqıldı gələndə ki, bəlkə balamdı gələn. Xoylu, puxunlu qabiliyyətdi, odun gətirirdi, öyün hər işin özünü çaxırdı. Qoymurdu mən əlimi heç nəyə vurmağa. Buradan loviya basmoy satırdınız. Alverçiyə verir, qayıdırdım. Kasıflıq idi, 5 uşaq saxlayamırdıq yoldaşımla. Bir də avtobusda zəng gəldi, o bana heç nə demədi. Kim zəng vurdu sizə? Kənddən zəng vurublar yoldaşıma ki, yoxdur uşağın itib. Onlar nə bilib ki, itibdir, yoxdur? Gecə zəng vurdular, axtarıblar, uşaq axşama gəlməyib. Gəldim ki, öydə ol adamdır, sabah saat 5-də. Elə o pilləkənin yanında ölmüşüm. Bir ayın tamamına olar olmaz, çoban dedi ki, çal burunda Pəmpələk Musanın oğlu, bunun heyvan yatağında həmin uşaq oradadır. Cəsədini gətirim, gözüm yığılsın. Bircə bilim ki, balam tapıldı. Nə şikayətçi döyüləm, nə heç nə döyüləm. Bircə dənə gözüm özümə yığılsın. Ölü dölüsünü görüm, diri-dirisini. Dünyadan rahat getmək istəyirəm. Əgər balam sağdırsa, ay oğul, ay babək, sağsansa, əgər eşidirsənsə, ömrümün günümün pis vaxtıdır, qollarım üstə ölmək istəyirəm, bala. Səsimə hay ver, hardansa üzə çıx. Biz indi qayıdacaq, Ziyafət ana fikirlərini buradan da səsləndirəcək balası ilə bağlı, amma indi istəyirəm hal-hazırda bağlanaq Naxçıvana.